2025-ci ilə qədər Bakı metropolitenin Bənövşəyi xətt üzrə 12 stansiyasının tikintisi başa çatacaq. Bakı metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin istismar üzrə baş mühəndisi Əlixan Osmanovun sözlərinə görə, hazırda günəşli stansiyası üçün torpaq sahəsi də ayrılıb. Bənövşəyi xətt ta ki günəşliyə qədər tamamilə layihələndirilib qutarıb. Bu stansiyaların tikintisi üçün torpaq sahələri ayrılıb və cənab prezident tərəfindən diqqət buna yönəldilib ki, bu stansiyalar tikilsin, 25-ci ilə qədər Bənövşəyi xətt tam tikilsin, başa çatdırılsın. Digər iki xəttin layihələndirilməsi davam edir, mavi və sarı xəttlərin. Bundan əlavə Bakının inkişaf və əhalinin artım templəri nəzərə alınaraq, gələcəkdə yeni xətlərdə 5 deyil, 7 vaqonlu qatarların hərəkəti nəzərdə tutulub. Vaqonlar kondisioner, mikroiqlim nəzarət sistemləri ilə təchiz olunacaq. Müqavilələr bağlanacaq və yeni nəsil vaqonlar alınacaq. Bu vaqonlardan biz 15 ədədini ötən il almışıq, istismara vermişik, müvəqqətlər onları işlədirik. Həmin qatarlar həm havalandırma sistemi ilə, həm kondisioner sistemi ilə təchiz olunub və həm də sərnişinlər üçün həddən artıq rahat vaqonlardır. Gələn nəsil 765 seriyalı vaqonlar bunlardan da rahat, bunlardan da gözəl olacaq. Həmçinin metro stansiyalarının sayının 76-ya çatdırılması nəzərdə tutulur. Xatırladaq ki, hazırda Bakıda metro stansiyalarının sayı 25-dir.